Ya 3 de öyle verdi, 3'ü 5 onu verdi. Bir tane infizar sahası geldi. On dağılısın başladı, tamam şişeler patladılar. Vaqiyyətdə bərqələr dolası getdi ya, kamilən qaranlıqdır. Mən durdum, belə fikirlərimcə da zəlzəl olubdu. Şimdi bu tazalıq da Türkiyədə də olmuş deyil, o zehniyyət olur dedim. Qaçdım kızım o birisi otağında açı vardı, onu da alırsın. İyi geldi, xası iyi. Və tüssü, elə bir məsələn tüssü doldurublar elə. Xulası, əlimi sürtdüm fərş üstünə, gözlərimcə ömür qaranlıq, kızımı tapdım. Dik qalxızım, o yüzden xanımdı. Şişələr əlayağımızı kəsdi. Şişələrin üstündə qaçdıq. Qapılar da gir eləmişdi. Gəldik, gördükçe söndüm ki, sağlam qalmışdı. Bir dəxəyə zəlzələ olub, hələ biz ölməmişik. Xəyyə ağırdı üçün. Çıxdıq həyətimiz, bu həyətə gördük hər yer daş, nərdə filan pərtəb olub. Ya, o bizi həyətdən gəlib bura. Her yerde duman, tüsse, hastalığı iyi gelirdi. Ne iyisi mesela? Bina mesela yanmış iyi, çocuğu diye üzerine iyi gelirdi. Bağırtı iyi, bu noxşar iyiydi. Geldik buradan küçüğe, kapı zoran fasılaştık. Çıktım burada küçüğe, gördüm ki deyilir infizardı. Biz onunla mütevazı olduk ki, zelzele olmayıydı. Bunlar da hem sayılarız olur ki fotoğrafı. Bəbi o çıxdıq küçüğe, gördük sağlamız. Mən əvvəl bu bəğəl həm sağlamız. Ay Hamidicim. Əvvəlin iş oradan şişələr patlamış, nə qədər səslərin cavab vermək, gördüm olan evlər kamil təxrib olur. Yox, buradan bir kira ağalar ki, o yüzden bu yüzden gəlmiş deyil, əşxası adı hələ, məmurlar yox. Mənim evim neydi, burada maşından düşdülər, o yüzden onun qapısını açdılar, gördük evde hələ ki qapının dalısında bağlayıblar. Çox əlləşdik, yox, o yüzden məmurlar gəldi, səhərəcən gətdilər, nə qədər əlləşdilər, bir dəxəyə tapanmalı, nahara yaxın avar altından. Bu da mütəəssüf olan ikisi də mərhum oldu da, foto eləyib də avar altında qaldı.